Herkesin sabahı hayır. Kızlar necəsiz? Bugün ilk defa olarak bir vlog çekeceğim. Gün ərzində nə etdiyimi, nələr eləyəcəyimi. Hal-hazırda 9-a qalıb saat və mən hazırlaşıb evdən bayra çıxmalıyam. Bugün bütün hər şeyimi sizinlə paylaşacağım. Əgər video xoşuma gəlsə editləyib YouTube kanalımda bölüşəcəm sizə. Üzümə fikir verməyin, makyajsız haldayam. Yenə oyanmışam, gözlərim şiş ola bilər. Gedim, hazırlaşım, birazdan görüşürüz. Artık hazıram. Makyajım tam hazırdır. Bu makyaja sadece 20 dakika sərfləmişəm. Çox da bir vaxtım getmədi. Geyimim de belədir. İndi sizə geyimimi göstereceğim. Geyimim de belədir. Altına ayakkabı olarak Botford giyineceğim. Belə koftalardan Botford çok güzel görsənir. Kızlar biraz vaxtım var ve istedim ki sizinle hal-hazırda istifadə etdiyim makyajlarımı sizinle. Mənim kızlar istifadə etdiyim məhsullar bunlardır. İlk önce tanan kremdan başlayayım. Tanan kremi olarak Revolution markasının bu stick tanan kremini istifadə etdim. Açıp göstereyim size. Belə bir tanan kremdir. Çox yumuşaqdır. Möhtəşəmdir. Yəni bütün yay boyu da indi qış olmağına baxmayaraq yenə də əlim ancaq bu tanan kremə gedir. Çox yumuşaqdır. Tətbiq edilməsi çox rahatdır. Əgər quru dəriniz varsa təbii ki uzaq gəzin. Çünki quru dərilərdə potur-potur qala bilər. Amma yağlı və yaxud da qarışıq normal dəriniz varsa, o zaman bu tonal kremə şans verə bilərsiniz. Çox yüngül tonal kremdir. Üzünüzdə elə bil heç bir şey yoxdur kimi hiss edəcəksiniz. Daha sonra bu Makeup Over Essentials Contour Kit paletini istifadə etmişəm kontur olaraq. Bu üç rəngdən bir yerdə istifadə edirəm. Əgər üzümdə çox da istilik yaratmaq istəmirəmsə, o zaman tək bundan istifadə edirəm, bu rəngindən. Yox, əgər istilik istəyirəmsə olsun üzümdə, bu üç rəngin üçündən də istifadə edirəm. Yuxarıda gördüyünüz banana rəngini artıq bitirmək üzrəyəm, çünki çox bəyənirəm onu göz altlarıma. Concealer'dan sonra göz altlarımı sabitləyirəm onunla. Doğrudan da çox doğal qalır, təbii qalır. Belə, bu paleti Kirşanım səhifəsindən əldə etmişəm. Yəni, şans verin deyirəm, çox gözəldir. Tonal kremi isə iBeauty Az'dan əldə etmişəm. Aşağıda Instagram profillərinin adlarını qeyd edəcəm. Əlliy olaraq isə bu The Balm'ın Qabana Boy əlliyindən istifadə etdim. Belə bir gül qurusu rəngindədir. Çox gözəl rəngi var. Mən əlliyi çox da istifadə edən biri deyiləm. Son zamanlarda başlamışam əlliyi istifadə etməyə. Ən çox da yəni, mən kontur etməyi çox sevirəm. Amma son zamanlarda artıq əlliyidən istifadə etməyə başlamışam. Onu çox az istifadə edirəm edəndə. Bu əlliyi məndə artıq bilmirəm, 3 ya 4 ildə var. Gördüyünüz kimi elədir ki, heç elə bir istifadə olunmuyub o dərəcədə. Amma çox bəyənirəm. Kişmiş xanım, sən məni yordun. Keç. Deməli, qızlar, ten paleti olaraq yenə də Revolution. Revolution'un bu ten paletindən istifadə etdim. Bu rəngi. Bütün göz qapaqlarına və göz altlarına istifadə etdim. Çox bəyənirəm bu paleti də. Doğrudan da rənglərini gözəl verir. Uyğun qiymətə rənglərini gözəl verən bir palet axtarırsınızsa, o zaman bu paletə bir şans verin deyirəm. Bunun başqa tonlarını da istəyirəm almağı. Bunu da yenə iBeauty Az səhifəsindən əldə etmişəm. Burun konturu isə Rimmel London'ın bu konturundan istifadə etdim. Çox bəyənirəm Rimmel London'ın məhsullarını. Məndə çox olmasa da bəzi məhsulları var. Artıq bildiyiniz kimi bizdə də satışda var Rimmel London. Sabina mağazalarından əldə edə bilərsiniz. Mən İstanbul'dan almışdım. Endirmə düşəndə isə çox gözəl qiymətli olur. Yəni özləri də uyğun qiymətlidir. Endirmə düşəndə də lap çox
qəşəng qiymət olur. Kişmiş mənə icazə vermir. Kişmiş, nə istəyirsən? Nə istəyirsən? Düş aşağı. Unutdum da mən kişən olaraq bütün üzümə və göz altlarımı bugün Flormar'ın bu transparan kişandan istifadə etdim. Bundan da çox razıyam. Yəni işini layiqincə görən bir transparan kişandır. Highlighter olaraq isə mənim sevimli olan brendim Kiko. Kiko'nun bu stick highlighter'ıdır. Belə makyajımda üzümdə də gördünüz. Çox gözəl doğal parlaqlıq verir. Çox sevirəm. Düzdür, bunu bəzən unuduram istifadə etməyə. Əlimin altında o qədər də deyil. Əlimin altında mənim sizə göstərim. Burada ən çox Slick'in bu highlighter'ını istifadə edirəm. Bunun da rənglərini bəyənirəm. Göstərəm bunu da sizə. Bunu ən çox bu rəngin istifadə edirəm. Bunlara heç toxunmamışam. Belə bir highlighter sevmirəm o rəngdə. Bunlara toxunmamışam. Bu çox sarı tonludur. Buradakı kremsidir. Amma ən çox bundan istifadə edirəm. Bu rəngə bayılıram. Doğrudan da möhtəşəm. Amma bugün Kiko'dan istifadə etdim. Yenə də Kişmiş xanım mənə icazə vermir. Nəsə, maskara olaraq isə bugün istifadə etdiyim maskara Misilin markasından Intense Volume maskarasıdır. Bu artıq məndə bitmək üzərədir, bitir. Doğrudan da Maybelline maskaralarından sonra bu maskaranı dəhşət dərəcədə çox sevirəm. Çünki həm uzadır, çox gözəl həcim verir. Mənim kipriklərim də elədir ki, biraz yəni üst-üstə maskaranı vuranda taxma kiprik effekti verir. Onun üçün də bu taxma kiprik effekti verdiyi üçün doğrudan da çox bəyənirəm. Superdir. Belə qızlar, istifadə etdiyim məhsulları da sizə göstərdim. Makyajımı da göstərdim, geyimi də göstərdim. Artıq evdən çıxma vaxtıdır. Evdən çıxım, gedim işlərimi həll edeyim. Təbii ki, sizi də unutmayacağım. Sizi də özümlə bir yerdə bugün haralara gedəcəm, sizə aparacağım. Birazdan görüşənə deyək. Həll edeyim. Evdən çıxıram. Gəlirəm. Avtobusdan düşdüm, daha doğrusu. İndi metroya doğru gedirəm. Özüm də bilmirəm, niyə yavaş danışıram əslində. Sadəcə insanlar qıraqda mənə baxanda biraz kompleks yaşayıram. Əslində həyatda o qədər də kompleksi bir insan deyiləm, amma video çəkərkən insanlar mənə baxanda kompleks yaşayıram. Yadımdan çıxıb günəş eynəyimi götürməmişəm, gün gözümü deşir. Qeyd edeyim ki, qızlar, dəhşət gözəl hava var, çox gözəl hava var, süperdir. Düzdür, azca şey var, külək var, amma hava qəşəngdir. Sifarişimi gözləyirəm. Səbirsizlənirəm sifarişimi götürmək üçün. Bugün həm belə komment edəcəm, paylaşacağım İnstagramda, həm də yeni sifarişimlə. Təbii ki, geyinməsəm ürəyim partlayar. Onu da geyinib, bir şəkillər çəkib İnstagramda paylaşacağım təbii ki. Həmşə bir şey qeyd edeyim ki, həmşə insanlar məni gözləyib. Son 2 ildə demək olar ki, dəhşət dərəcədə evdən bayra geç çıxıram, geç hazırlaşıram. Bilmirəm niyə elədir, çünki biri özü də tərsliyidən həmişə bir siz necə olur. Kimsə mənim gözləyəndə istər-istəməz əlim, əyağım bir-birinə dolaşır, panikaya düşürəm və tez hazırlaşmaqdan başlayıram geç hazırlaşmağa. Onun üçün də evdən bayra həmişə çox geç çıxmışam, çox geç görüşmüşam, insanlar mənim.
gözləmək məcburiyyətində qalıblar. Amma bu səfər mən gözləyirəm. Təbii ki, görüşə dediyim vaxtdan çox tez gəlmişəm. Hətta bir saat qabaq gəlmişəm. Gəzdiyək, sarışımı götürək. Hal-hazırda Əcəmdəyəm, Maddonsun yanında. Buradan da çıxacağım, sifarişimi götürəcəm. Rəfiqələrimlə görüşəcəm. Qızlar, artıq sifarişimi götürdüm. Buradadır. Çox həycanlanıram bunu açıb geyinmək üçün. Bilirəm ki, dayana bilməyib geyinəcəm əlimə. Yəqin ki, geyinib bununla da sizinlə kombin edib həm şəkil çəkərəm, həm də videoya, yəni vloga düşərəm. Vloga çəkərəm. Vloga düşərəm də neymiş. Neysə qızlar, indi isə hara gedirəm? Təbii ki, rəfiqələrimlə görüşməyə gedirəm. İnşallah ki, onlar məni yenə gözləməz. Gəldim, içəri şəhərdəyim qızlar. Deyəsəm, qızlarım məni gözləməyəcək, vaxtında çatacaq. Çünki onlar da yoldadır. Mən Tarqoviya gedinə kimi, çatana kimi, yəqin ki, onlar da gələcəklər. Qızlar, bilirəm, deyəcəksiniz ki, əynimdə paltarım dəyişib, həm gördüyünüz kimi düz görürsünüz. Çünki ürəyim partlayardı giyinməsəydim və çoxdanlandı bu anı gözləyirəm ki, jiletkamla qovuşacam və giyinəcəm onu. Geyindim, çox sevdim, çox bəyəndim. Materialı, istiliyi əladır. Amma bir dənə amması var, o da əynimə dəhşət dar oldu. Dəhşət deməyim, yəni dar oldu. Halbuki, böyür azmır sifariş vermişdim. Deyəsəm, mən arıqlaya bilmirəm. Bir aydan çoxdur ki, mən nə çörək, nə şirniyyat, heç bir şey yemirəm. Amma niyə arıqlamıram, onu da bilmirəm. Özdə, yəni, evdə də çox olmuram. Bütün günü bayırda olam. Yaxın məsafələrə çalışıram. Avtobusa falan minməyim, yəni ayaqla gedim, piyada gedim. Amma niyə belədir bilmirəm, yəqin ki, inşallah arıqlayaram yaya qədər və gələn elə jiletkamı geyinəndə normal əynimə olar, inşallah. Həm story video çəkmək, həm də YouTube-a vlog çəkmək çox çətin imiş. İkisini də bir arada sürdürmək doğrudan da çətin imiş. Mən artıq çatdım. Qızlar gözləyirəm. Onlar da qalqalara çatdılar. Demək olar ki, eyni vaxtda çatdıq. Təbii siz dayanım. Çoxu şəkildə çəkmək üçün. Gözəllərim gəlir. Bu qız mənim fotoqrafımdır, fotoqrafım. Nə olardı bir az? Görüşdüm qızlarımla. Bu da mənim gözəllərim. Ay. Bu qız var ha, bu qız. Yəni bu ortadakı qız mənim fotoqrafımdır. Yəni bütün şəkillərimi mənə təqdim edə bilərsiniz. Sizi qəşəng-qəşəng şəkillərə göstərəm. Nömrəmi vermirəm. Xahiş edirəm, nömrə istəyirəm. Nömrə gizlin qalır, amma lazım olsa mənə deyə bilərsiniz, paylaya bilərəm hər yerdə. İndi isə gedirik. Getmək istəyirik ki, o pəmbə butqanın yanında şəkil çəkməyə, amma səhərin gözü açılmamış. Bütün millər tökülüşüb ora və quyruğa dayanıblar, sıra gözləyirlər ki, şəkil çəkəcəklər. Hətta bayaqları qırğının şahidi oldum ki, şəkil üstündə dava gedirdi.
Neyse kızlar biraz daha nabla olalım. Bence biraz damla salla he? Her şey var sen yani çok sevirsen damlazını salmağı. Arxada qeybət gedir. Sara ve Saadet qeybəti. Kimin evin yıxırsınız görüm. Kimin evin yıxırsınız? Qeybətlər. Sen daha önce danışırlar ha. Bilirəm bilirəm yani. Sən öldürün. Gəldik çatdı. Hara? İsti ürəkli mi? Soyuq əllər isti ürəklər. Hə tapdım adını. Birazdan başka dostlarımız da gelecek, onlarla da beraber çekeceğim vlogumuzu. Aa, boşalır deyəsən o. Birazdan görüşürüz kızlar, hələlik. Ben bir de bu kızı yüzümden getirmeyeceğim. O kadar şekil çektirme olar. Ben bilmiyorum, sen ne işliyorsun? Şekil neyse deyir 50 gəp. 50 gəp bir şekil olasın da. Ben özümün başı gözüm. Bu da dost. Bu da dost. Demeli kızlar, o kadar şekil çektirdiyse, belki 1 saat yarımdır, 2 saat yaxındır ki ancak şekil çektirdik. Ve sevinlen ben ölür acından. Aç, aç kendimi. Ben hristiyim ama hep öz aramızı bilen balaca döner. Yani bak balaca bu boyda. Bak balaca, bak balaca. Kutka elim olmur ama yemeğden öyle de vazgeçmem. Neyse kızlar gelirim indi yemeği yemeye. Çünkü çok açız. Açız. Kutkanı göster. Her iyi kelime. Bu da bizim kuklamız. Zavallı ne güzel görseniz. Ay sen de şuraya YouTube kanalında bu güzel göreceksin. Sevimli mahnım gelir. Bir ara kullanırım balı. Bir ara hoşum geldi. Hoşulur. Arkada kalanlar bir 100% şekil çektirecekler onlar. Ben biz hemşe kabak değil, bunlar hemşe arkada. Yani biz de sağ olsun hemşe kabaha gidin. Kabakta olur, biz kimdi yani. Neyse kızlar, yemeği yedik. Şekil çektir, buna bak. Ben sana dedim, dedim şekil çektirecekler de onlar. Böyle yani dostlarınız varsa, bilin ki acından ölebilirsiniz. Yemek yendi. Ben sevdim, ben şimdi geldim çünkü gelirim yemeğime. Şimdi de gelip oturmuşsun. Neyse, yemeği yerken görüşürüz. Oturmağa yer axtarmağa, ama çok güman ki tapa bilirdik. Kendinize olanlar hayşım, bura gələndə lavaşda alın. Çünkü lavaşa da bağlıqlar. Özümüzə təsəlli lavaşla döner. Yani süper, süper yani şeydi, şeydi, nədir məsləhət? Artık üstümüze dəhşət bir yorgunluk çöküb, ama sadece biz yorulmuşuq. Bəli. Ama bu iki nəfərin yorgunluğu, enerjisi bitmir. Siz de bu xanımdan danışın, bak o xanım var ha. What do you think about this? Bataryası. Bataryası diyordum. İngiliz dilini təzə öyrənəndə de mən. Kızlar bu artistka var ha, bu artistka. Güya ki kefiz adı yoxuydu, güya ki halı yoxuydu. İndi ayağı üstü durup bayağıda çak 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 acı şekil çektirir. Hal-hazırda burada çekiliş gedir. Aska şekil fotosesiya, yani çekene de baxın. Zeynep olmasa bu pozalara baxın, dikkatle. Çok güzel, süper. Muhteşem.
Alaska'dan şey. Fotoğraf Sara, numaram 333-555-666. Ucuz ve keyfiyyatlı. Ucuz ama keyfiyyatlı. Ucuz bu sayan hiçbir keyfiyyatlı da olabilmez. Mənim uçlarım, sen bak ya ucuz ne demektir? Yani ucuz ne kadar demektir? Kaşım kızlar, bunların sporlarına fikir verin. Sen de mazgirlikleri burada. Gel bunu göster, görünce şekildi. Bakın. Baxın da görün necə güzel şəkillər alın. Maşallah. Gözəl gözəl deyirlər. Yəni çox fotoqeynik güzlə fotoqeynik. Həyat dolu Aska. Bəli, bəli, bəli. Sağ ol. Ballar, 5 kızın içinde bir tane göbeleğimiz olmalıydı. Diğer dostlarımız da geldi. Lan dostlar. Ya Tofik sen demişti kızlar diyeceksin axı. Ben kızlar dedim. Tamam kızlar ne diyeceksin? Ha, kız var orada. Yaşı var orada. Bu bizim Şaxta babamızın yeni imicidir. Necə buldunuz kızlar? Santa Claus da, Santa Claus. İmran olsaydı indi deyirdi ki nömrəmi verirəm. Bizim bir dənə çox səviyyəsiz dostumuz var. Zəng elə hara gedə? Bəli. Zəng elə. Hara getdi? Hara getdi? Hara getdi? O qədər balacadırsə görsənmir yani. Başım bilən bilən. Sən niyə balacadır? Özünü balacalaşdırır. Yəni özünə təsəlli verən bir insan. Bu bizim ən balaca qızımızdır. Selamlar, biri de geldi. Kaç elinden geldi? Göbeleğimizi de çekin. Hava göbeleğimiz. Göbeleğe değil. Göbeleğe ayrı yedim diyorsun. Canım kankam, seni kim apardı o tarafa? Ya bir şey, filalık hanım. Küstü, değil mi? Küstü. Ben de ne diyorum? Küstü. Her şey. Yine bir korku var. Biz siz? Biz de böyle. Evet. Abi güzel bir şey. Millet, ben siz şekil çektiren kızlar. Çok da sen başın karşı blok çeksen, blok çeksen, blok çeksen. Ben de hak etmeyi istemiyorum. Ben de. Kızlar diyor, sen gelsin. Kızlar, yakşı, cemaat, aziz Azerbaycan, aziz izleyiciler. Aç kapalığına çıkardım, haşilim. Ama bir şey siz o ne yapalım? Siz değiliz, siz değiliz. Hem de niye yapalım? Kalleş arkadaş tipi. Kalleş arkadaş tipleri yani. Değil, bizim hakkımızdan aşılmaz. Gene bak.
Aşka, benim blogger Aşka. Fanatlarım, fanatım. Fanatım, fanatım. Fanatım. Neyse, fanatım. Fan klub, fan klub. Aşka fan klubu. Artık gezintimizin, vlogumuzun salona gelip çandırız. Ayşem bir baktık çöllerde çek geçen geçen görsünüzden geçen stakanlar var. Dudak boyasın anı Bayağı da yorgun idi gə özü, ama hal-hazırda... Sevgizler, sıfır qiymete Ayşem alın. Bu da bizim yeni sizi. Ayşem ödü tişörtü vereyim Ayşem. Kızlar, rahatsız patioda. Suşu falan qiyməti çox qəşəng qiyməti idi, xoşuma gəldi. 8 dənə suşunun qiyməti 4 manat idi. Yeməkdi, toxuyduq. Ha, ürək partiyalı, çay 1 manatdı qızlar. Bizim ən pozitiv qızımız bu dəqiqə yorğunluqdan gəbərir. Yani peşman oldum yani sözü demeye doğrudan da. O birinin daha çok hoşuma geldi bak. O birinin sinema. Yaxşı şaylar. Sağollaşın. Artık bitir üzere de. Donuk Az kanfoluna hamı sandım. Yaxşı kızlar, artık vlogun sonuna gelip çatıram. İnşallah evde sizinle sağlaşacağım ama burada helal edirəm sən. Helal Oh,